Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün may ayının 11-i 2025-ci il. Buyurun baxın, bax belə birinci qarna İvanovka cinsi erkək balalı bir düyə satılır. Südü səhər axşam mal sahibinin dediyinə görə 8 litr. Qiyməti 2600 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Kim almaq istəyirsə gəlsin, getsin yerində saxsın, yoxlasın, alsın. Ünvan Cəllabad rayonu. Buyurun baxın, sakit quzu kimi maldır. Mal sahibi qeyd edir ki, uşaq da altına oturub saxsa təpiy atan deyil. Buyurun baxın. Birinci qarna doğub təmiz İvanovkadır. Südü səhər axşam hal-hazırda 8 litr. Almaq istəyənlər getsin yerində saxsın, yoxlasın, alsın. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın ki, yeni mallardan xəbərdar ola biləsiniz.